Zərbə 24-də işə başlayarkən qarşımıza məsuliyyətli bir hədəf qoyulmuşdu. Azərbaycanın ilk xəbər kanalı olmaq. Cəbhə bölgəsində, paytaxtdan bir xeyli uzaqda, əksəriyyəti yerli kadrlarının və televiziya təcrübəsi demək olar ki, olmayan heyətlə bu işin öhdəsindən gəlməliydik. Nə qədər çətin olduğunu yəqin ki, anladınız. Bunun üçün kastinqlər keçirdik. Gəncləri ARB 24-də cəlb etdik. Bura onlar üçün həm ixtisas, həm də həyatı məktəb oldu. Bildiklərimizi A-dan Z-yə onlara öyrətdik. Təbii ki, bu şərəfli və məsuliyyətli yolda bizə dəstək verən də oldu, işimizə mani olmağa çalışanlar da. Kimisi bu mümkün deyil, mən pas deyib kölgəyə çəkildi. Kimisi də ürək bulandıran çirkin oyunlara əl atdı. Bu yolda çox qurban verdik, çox əziyyət çəkdik, çox zəhmət çəkdik. Amma Allahın köməkliyi, gənc, ruhunda və damarında iş sevdalığı olan, enerjisini dedikoduya deyil, qarşımıza qoyduğumuz hədəfə yönəldən komandamız yolundan dönmədi. Çünki bizim çox sadə düsturumuz var idi. Səmimi münasibət, ədalətli idarəçilik və sağlam rəqabət. Ötən illər ərzində ürəyimdəki və beynimdəki arzumu, istək və amalımı dilə gətirə bilmirdim. Çünki bu kanalda vaxtsa Bakı köçəcək. Bunun üçün sadəcə keyfiyyətli iş ortaya qoymaq lazımdır deyəndə hətta yaxın dostlarım belə mənə inanmırdı. Ona görə arzumu beynimdə, ürəyimdə saxlayır, onun gerçəkləşməsi üçün əlimdən gələn edirdim. Yəni, bayram, istirahət, gecə, gündüz demədən bu amal üçün çalışırdım, yorulmadım, zövq alaraq işləyirdim. Sadəcə Allahımdan səbir və güc istəyirdim. Nə atamın, nə eytimad göstərən rəhbərliyin, nə də ki səsimizə səs verib, qolunu çirməliyib yalnız işi düşünən həmkarlarımı sarsıtmaq, peşman elətdirmək istəmirdim. Ona görə bu arzunu daxilimdə bəsləyirdim. Kanalın Bakıya köçməsi arzunu reallaşdırmaq üçün biz lazımından da artıq çalışmalıydıq. Bunun üçün bəzən qərarlarımız ağır, bəzən isə radikal olurdu. Lakin doğru yolda olduğumuzu anlayırdıq. Hər iclasda daha çox işləməli və hadisələrə fərqli yanaşmalıyıq, deyirdik. Düzdür, ARB 24 xəbər kanalı kimi 2013-cü ilin noyabrından fəaliyyət göstərirdi. Lakin hər ötən mövsüm daha bir neçə pillə irəliyə addımlamalıyıq, dedik. Və əl-ələ verib, sağlam rəqabət mühitində bu istiqamətdə çalışdıq. Bir yumruq kimi bir-birimizə kilitləndik. Sonda mənə inananlara nəyə inandığımı inandıra bildim. 2017-ci ilin dekabrında Azərbaycanın ilk ixtisaslaşmış xəbər kanalı adı uğrunda elan edilən müsabiqəyə qatıldı. Biz tenderdə qalib gəldik. Bu həm bizə yaraşırdı, həm də lazım idi. Komandamızda özünə inan bir ədəş artdı. Artıq bu illər ərzində çoxlarının mümkünsüz, bəzilərinin xəyal, əksəriyyətinin isə əlçatmaz arzu kimi qələmə verdiyi reallıq idi. Onlar xəyal qırıqlığında, biz isə daha motivasiyalı və qürurluyduq. Biz qalib komanda, zəhmətkeş kollektiv olaraq çoxlarının paytaxta bacarmadığını regionda bir çox problemlərə rəğmən gerçəkləşdirdik və bununla da Azərbaycanın ilk ixtisaslaşmış xəbər kanalı adını qazandıq. Sözün düzü, xəbərin özü. ARB 24. ARB 24. ARB 24. İlin 365 gün, 24 saat sizin xidmətinizdə. Kollektivin üzündəki təbəssüm, axan sevinc gözyaşı, bir-birimizə sarılıb təbrik etməyimiz, hər kəs xoşbəxt idi. Çünki hər birimiz zəhmətimizin bəhrəsini gördü. Haqq və düz yolda olduğumuzu, kiçik, lakin bacarıqlı və istedadlı kollektivlə keyfiyyətli və maksimum nəticəyə nail olmağı nümayiş etdirdik. İndi komandamız tam heyətlə Bakıya köçüb. Niyə? Ona görə ki, yeni sezondan kanalımız yeni spektrdə fəaliyyət göstərəcək və bu adın boşuna qazanılmadığını ispatlayacaq. Bu, 3 il 7 ay ərzində Tovuzda, Cəhbə bölgəsində yaşadıqlarımın kiçik bir hissəsi idi. Bu müddət ərzində çoxlu dost qazandım. Səmimi, qonaqpərvər və fədakar insanları tanıdım. Nə yaxşı ki, mənim də yolum ARB 24-dən keçdi. Və nə yaxşı ki, bu məsuliyyətli işin reallaşmasında mənim də az da olsa payım oldu. Mən
Hər birinizlə fəxr edirəm. Mümkünsüzü mümkün edən kollektiv. Kaş, hisslərimi sözlə ifadə edə bilərdim. Amma əfsuslar olsun ki, bu mümkün deyil. Mən xoşbəxtəm ki, bu illər ərzində mənə güvənən insanların eytimadını doğrultdum. Allahıma təşəkkür edirəm ki, beynimdəki ideyaların reallaşması üçün arzularımı eşitdi. Buna şərait yaratdı. Ətrafımda sağlam fikirli və işgüzar insanları cəmlədi. Hər birimizə uğurlar.